Respublikanın ilk turizm kanalı olan Qafqaz TV-nin özel dəvəti ilə Azərbaycana gələn Türkiyəli tanınan rejissor Batur Emin Akyel noyabrın 13-də Yarat Yaradıcılıq Məkanında rejissoru olduğu Məddah filminin təqdimatında iştirak edib. Təqdimatda kinosevərlərlə yanaşı Türkiyə Cumhuriyyətinin Azərbaycandakı səfirliyinin nümayəndələri və tanınmış kino xadimləri iştirak ediblər. Bir çox beynəlxalq festivallara qatılan Məddah filmi filmsevərlərin rəğbətini qazanıb. Bugün yeni Türk sinemasının önemli yönetmenlerinden Emin Baturel'in Meddah filmini Azerbaycan'ın en yüksek seviyeli sanat ortamı olan Yarat'ta Azerbaycan sinema severleriyle buluşturduk. Son senelerde, son 15-20 senede Türk sineması gerçekten dünya seviyesinde, üniversal düzeyde hem konulara, mevzulara hem de tekniki cihetten bir estetiğe, bir imaja, mesaja sahip oldu. Bunda da Türk sineması hem kendi milliliğini korudu, hem doğudan hem batıdan, yani hem Avrupa'dan hem Rusya'dan hem Türk dünyasından, ayrıca da Azerbaycan'dan, bütün bu yeni gelişmelerden behrelenerek, etkilenerek kendi orijinal formlarını yarattı. Film çok güzel kuruluşa malikti. Çok güzel kuruluş verildi bana. Yani diyaloglar, aktörlerin oyunu, çekilişin özü hattın artık böyle profesyonel seviyededir. Çünkü indi ekser filmleri tekriben bir yarım saat içerisinde ondan çok bakmak olmur. Aktörlerin oyunu tutak ki ne bir kusur var veya hattaki çekilişte kusur var veya hattaki artık sujet evvelceden bilirsen ve darıxdırıcı görünür, yorucu görünür. Yani maraq itir. Ama filmi izledikçe, bu Məddah filmini izledikçe, oradaki o profesyonel rejissor yanaşması məhz özünü onda gösterir ki, tamaşaçını film yormur. Əksine oradaki diyaloglar, oradaki aktör oyunu faktiki tamaşaçını özüne cəlb eləyir, faktiki tamaşaçı özünü filmin içerisinde hiss eləyir. Çok maraqlı sujet xətti var idi. Filmin senarisi elə mövzu seçilib ki, deməli, həm gündəmi əhatə eləyir, yəni bu bütün cəmiyyətlərdə yaşanan prosesləri özündə ehtiva eləyir. Ona görə film çox maraqlı sujet xətti var idi. Düşündürücü sujet xətti var idi və filmə baxdıqca filmin içində yaşayırsan sanki. Və yəqin ki, mənim görünüşümdən də hiss olunur ki, mən filmə baxanda hədsiz ağladım. Biz Emin Batur Akyel'in Məddah filminə baxdıq. Müşavirin qeyd elədiyi kimi Akyel o yönetmen rejissorlardandır ki Türk sineması bir neçə il, bir 20 il öncə belə deyək, yeni bir eraya, yeni bir dövrə qədəm basdı. Məsələn, Türk sinemasında Zeki Demirkubuz, Nuri Bilge Ceylan, Semih Kaplanoğlu və bu qismində olan rejissorlar meydana gəldi ki, Türk sinemasını dünyaya çıxara bildilər. Türk sinemasına yeni düşüncə tərzi gətirə bildilər. Mən Akyel'in filmində o yolun davamçısını gördüm. Mən Akyel də həmin yolla getməyə çalışan rejissorlardandır. Film düşünməyi bacaran insanlar üçündür. Yəni Amerikanın o action filmlərinin seyircisi yəqin ki bu filmlərdə darıxar. Amma rejissora minnətdar olmalıyıq ki belə filmləri ərsəyə gətirir. Filmin nümayişindən sonra tanınmış rejissor Batur Emin Akyel film haqqında məlumat verib.